Yola salmağa hazırlaşdığımız 2020-ci ildə Azərbaycan Milli Xalça Muzeyinin fəaliyyəti yerli və xarici kütləvi informasiya vasitələrində geniş şəkildə işıqlandırılıb. Belə ki, bu il İtaliyanın, Yunanistanın, Özbəkistanın, Rusiyanın, İngiltərənin, Amerika Birləşmiş Ştatlarının nüfuzlu informasiya qəzetlərində və jurnallarında muzey ilə bağlı maraqlı məqalələr yayımlanıb. Əlavə olaraq bildirək ki, muzeyin fəaliyyəti, layihələri, eksponatları haqqında 70-ə qədər müxtəlif mövzularda xəbər mətnləri ölkəmizin ən çox oxunan 50-dən artıq informasiya agentliyi və qəzetlərində də dərc edilib.